Əskərlikdəki yeni ilinizi necə xatırlayırsınız? O, əskərlikdə yeni il maraqlı idi. Maraqlı, yəni əskərlik də orada necə deyim? Şampan açmaq olmaz. Yox, əlbəttə limonadla filanla, korjikla yolu verirdik. Amma şey, mənim yadımdadır, köhnə yeni il, ayın 13-nə təsadüf eləyir, köhnə yeni il. O günü qalıb vaxtı 3 sutka mənə arest vermişdilər. Özdə o acinoçni. Gör yeni ili necə keçirmiş. Acinoçni kameraya beton belə nəmişdik. Kartserda belə deyim. Harda qulluq eləmisiniz? Mən xüsusi təyinat. Bəli. Oo, oo, Arzu müəllim. O əskərlikdən qayıtdığım vaxtı artıq mən zabit qayıtmışdım. Çünki institutdan sonra əskərliyimi çəkmişəm. O star baş serjant da o vaxt serjant idi. Ondan sonra qayıdanda da officer, zabit belə deyim də zbor edirdilər. Ofitserski zboru, üzr istəyirəm rusca deyimi. Yəni onu tərcümə eləsəm biraz. Biz indi başa düşdük siz hansı orduda qulluq eləmisiniz. Bəli.